Salam. Bugünkü Excel dersimizdə biz hazırlayacağımız cədvəldə və yaxud da tapşırıqda home tabını izah etməyə çalışacağıq. Home tabına. Ümumiyyətlə Excel home, insert, page layout, formulas, data, review, view kimi əsas tablardan ibarətdir. Akrobat isə burada quraşdırılmış köməkçi bir tabdır. Yəni işlətdiyiniz Excel-də bu tab ola da bilər, olmaya da bilər. Amma Home View aralığında gördüyünüz bu tablar hamısı mövcuddur. Hər bir tab daxilində bir neçə bölümə ayrılır. Məsələn, Home tabında Clipboard, Font, Element, Number, Stylus, Cells, Editing. Uyğun olaraq mübadilə buferi, yazı tipi, hizalama və ya düzənləmə, number, say, stillər, xanalar, redaktor kimi bölümlər mövcuddur. Bu bölümlərin hər birinin əmrini tək-tək izah etməyəcəm. Çalışacağım ki, bir cədvəl üzərində işləyək və həmin cədvəldə burada gördüyümüz komandaları sıralı olmasa da tətbiq edək. Əvvəlcə bir cədvəl hazırlamağa başlayaq. Burada dilimizi dəyişirəm. Aşağıda gördüyünüz bu şəkildə Azərbaycan dilini seçirəm. Və yaxud da klaviaturadan Alt Shift deyərək də dili bu şəkildə dəyişə bilərsiniz. Bura şagird adı və soyadı deyə bir başlıq qoyuram. Daha sonra ikinci başlıqda tutaq ki, burada nə yazıq? Sinfi yazıq. Sinfi. Ondan sonraki bölümdə də bir neçə imtahanın qeyd edək, bir neçə imtahanın. Tutaq ki, bura yazaq. İmtahan 1. Burada yazaq imtahan 2. İmtahan 3. Bu imtahan adlarını burada qeyd elədik. Bunlara ümumi bir başlıq əlavə eləmək üçün baxın, bu sahəni seçib Merge and Center deyirəm. Merge and Center. Və burada imtahan sözü yazıram sadəcə. İmtahan. İmtahan. Niyə Merge and Center seçdim? Merge birləşdir deməkdir. Center də mərkəzdən yaz deməkdir. Bu ox altında, alt minusunda merge across da var. Yəni bu da seçdiyim xanaları birləşdirərdimi? Bəli, birləşdirərdi. Bunu da bir yoxlayaq baxın. Xanaları seçdim. Merge across dedim. Amma diqqət eləsəniz, xanalar birləşsə də yazımız sol kənardan yazılı, yəni mərkəzə hizalanmadı. Mərkəzə hizalanması üçün mən Merge and Center yazmışdım. Yəni mərkəzdə durması o deməkdir ki, burada yazılan başlıq əhatə elədiyi sahənin hamısına aiddir. Yenidən burada, baxın, Merge and Center deyirəm və bu şəkildə mərkəzdə hizalanmış oluram. Cədvəlimizi belə hazırlayanda təbii olaraq bu başlıqlar bir qədər aşağı düşmüş oldu. Yəni, hər ikisinə, hər iki sətrə, baxın, bu sətirlərə aid olmadı. Sadəcə aşağıda dayanıbdı. Bu necə düzələcəyik və yaxud da hizalayacaq? Bu iki xananı yenə birlikdə seçib buradan Merge and Center yenə deyəcəyəm.
Daha sonra fikir verirsiniz. Burada yazdığım başlıq adı yerleşmir xanaya. Xananı bir qədər açacağım. Böyle bu şekilde. Ama yine de tam göstermiyor. Wrap text deyirəm buradan. Wrap text. Wrap text nedir? Xananın sütun ölçüsüne göre metni bükür ve metni elə edir ki o xananın sütun ölçüsü daxilində yerləşsin. Yani kenara çıxmasın. Buradaki dəyişliyi, yani həm metni büktüm burada dəyişliyi, digərinə də tətbiq eləmək istəsəm, həm də iki xananı birləşdirmişəm. Burada tətbiq eləmək istəsəm, ne edirəm? Baxın. Bu xanada dururam. Burada tətbiq elədiklərimi Format Painter deyərək yadda saxlayıb, digər tətbiq eləmək istədiyim xanaya xananın üzərində vururam. Buradakı məlumat silindi. Mən onu yenidən belə əldə əlavə eləyəcəm. Baxın, burada yazının aşağıda veya yuxarıda yazılığı bir o kadar da belli etmir. Ona göre ki, ben metni bükmüşüm. Ama sinfi sözümde belli edir. Mən sinfi sözü üzerinde, yani bu xananın üzerinde durup, middle align desem, sinfi sözünü xananın ortasına doğru mərkəzləşdirmiş olacağım veya da hizalamış olacağım bu şekilde. OK dedim ve bu şekilde hizaladım. Başka ne format veya da biçim tətbiq eləyə bilərəm. Baxın. Burada tutaq ki yazı tipini dəyişə bilərəm belə. Kamqa yazdım. Daha sonra qalınlaşdıra bilərəm. Ölçünü addım addım çoxalda və yaxud da azalda bilərəm. Və yaxud da buradan bu şəkildə istədiyim ölçüdə başlıqlarımı və yaxud da başlıqlarım yazıları saxlaya bilərəm. Bundan sonra diqqət eləməliyəm. Hansı xanalarda məlumatlar yerləşmirsə, həmin xanaları bir qədər sütun ölçülərini dəyişməliyəm. Bunu Format Painter'dan buradan AutoFit Column Width deyərək də yerinə yetirə bilərsiniz. Hamısını da seçib bu şəkildə yenə AutoFit Column Width deyib yerinə yetirə bilərsiniz. Və yaxud da hər bir sütunun kənar xəttini mausun sol düyməsi ilə bu şəkildə yapışıb istədiyiniz qədər genişləndirə bilərsiniz. Sütunun ölçüsünü bu şəkildə genişləndirə bilərsiniz. Başlıqlarım demək olar ki hazırdır. Bunları seçirəm. Baxın, seçdim. Burada Borders bölümündə, yəni sərhədlər və yaxud da kənar xətləri bölümündə All Borders deyirəm. All Borders dediğim zaman seçdiyim sahəni çərçivələmiş olacağım. Biçimləndirdiyim şəkildə. Amma bu sahəni seçib bir də buradan tutaq ki No Border desəm, həmin əlavə elədiyim kənarlıq xətləri ləğv olmuş olacaq. Hələlik bu şəkildə saxlayaq. Şagirdin adı və soyadı bölümünə adlar qeyd eləyək. Məsəl üçün nə yazaq bura? Fəzzəriyev Müşfiq Allahverdiyev Mahir Əliyev Nihal Hüseynov Afgan
Hasanov, Hüseyin. Başka ne yazar? Efendi, Atilla. Vesaire. Yani gerek olduqca əlavə eləyəcəyik. Bu şəkildə qeyd elədik. Təqribi cədvəlimiz sahəni əhatə eləyəcək. Ona görə seçib. Buradan da all borders deyib yenə çərçivələyə bilərsiniz. Yaxud da cədvəl seçili halda klaviaturadan Ctrl 1, yəni nida olan bir vurulur. Açılan bu köməkçi bölümdə border seçilir və kənarlıqlar bu şəkildə də qeyd oluna bilər. Burada da yenə stillər vardır, xətlərin stilləri, onları seçə bilərsiniz. Rəngini təyin edə bilərsiniz, hansı rəngdə olsun. OK deyirəm. Belə bir cədvəl təqribi düzəltmiş olduq. Təbii ki, izah elədikcə burada bölümlər arta bilər, çoxala bilər. Sinifi qeyd edirəm, fərz eləyək. 9-cu sinif, 10-cu sinif, 11-ci sinif, yenə 9, 10, 11 deyə qeyd edirəm. Burada imtihan balların qeyd edəcəyik. Tutaq ki, məsələn, 62, 65, 64, 67, 68, 69, 55, 58, 59, 57, 56, 55. Yine burada qeyd edək 45, 44, 42, 47, 48, 49 deyə qeyd elədik. Bunları mərkəzləşdirmək istəsən, fərz eləyək. Burada mərkəz deyə bilərəm, hizalama, düzənləmə bölümündən. Bu şəkildə mərkəzləşdirə bilərəm. Və yaxud da rənglərini dəyişmək istəsən, buradan bu şəkildə yazı tipinin rəngini dəyişərək rəngləyə bilərəm. Başlıqlarımı rəng olaraq xanalarımı fərqləndirmək istəsəm, seçib belə buradan istədiyim rəngi, rəng çalarına tətbiq eləyə bilərəm və fərqli bir cədvəl forması rənginə görə almış ola bilərəm. Başqa nə var burada göstərmək üçün, izah eləmək üçün? Məsəl üçün, sinifi sözünü 2 xana seçmişik, ona görə yerləşmədi. Aşağıya doğru çəkək. Aha, sinifi sözünü bu formada yerləşdirə bilərəm. Yəni, orientasiyasını buradan istədiyim kimi bu şəkildə dəyişə bilərəm. Bu orientasiyanı tutaq ki, müəyyən bir dərəcə al altında dəyişmək istəsəm, nə dedim buradan? Bir daha baxaq. Format says element dedim. Burada dərəcəni özüm əlimlə qeyd edə bilərəm. Məsələn, 72 dərəcədə dayansın və yaxud da bu şəkildə aşağı yuxarı doğru hərəkət elətdirə bilərəm. OK dedim. Bu şəkildə yerləşdirdim. Daha sonra burada başqa nə var? Məsəl üçün, imtihan sözün belə sağa və yaxud sola buradan hərəkət elətdirə bilərəm. Number bölümü var burada. Burada nələr var? Baxın. Xüsusi format tipləri var. Yəni, saya uyğun olan, rəqəm uyğun olan xüsusi format tipləri var. Onları da yəni, tətbiq eləyə bilərik. Hal-hazırda bizim işlətdiyimiz format tipi
Baxın, hər bir rəqəmdə dururam. Burada fikir versəz, general'dır, yəni ümumi format tipidir. Altında da belə bir yazısı var, no specific format. Xüsusi bir yəni format tipi deyil. İmtahanlardan indi buradakı bizim yazdığımız qiymətlər tam qiymətlərdir. Ola bilər ki, bu qiymətlər kəsir hissələrdən də ibarət olsun. Bu kəsir hissələri daha dəqiq ifadə eləmək üçün bu rəqəmləri number olaraq göstərə bilərik, bu format tipində göstərə bilərik. Və beləliklə onların tam və kəsir hissələri görsənmiş ola bilər. Burada da belə bir başqa bir başlıq qoyaq. Merge and center deyirəm ya. Bura yazıram. Təqaüd. Təqaüd yazdım bura. Ümumiyyətlə tək-tək tətbiq eləməyəcəm formatı. Buradan hər hansı birin seçdim. Format Painter dedim. Bura tətbiq elədim. Ümumi rəng və digər formatları. Merge and Center deyib birləşdirirəm. Bir də digərlərində olmayan xananın ortasına doğru bu şəkildə hizalayıram. Burada fərz eləyək. Təqaüdlər qeyd eləyəcək. Təbii ki, bu təqaüdlər pul vahidi ilə ifadə olunacaq. Məsəl üçün, manatla ifadə olunacaq. Baxırıq burada hesablama tiplərində, yəni hesab tiplərində pul vahidi olaraq manat mövcuddur mu? Bəli, mövcuddur. Hara qədər tətbiq eləyəcəksə, o sahəni seçirik. Buradan manat vurduq. Baxın, və tutaq ki, yazırıq. Fəziliyə 60, 70, 55, 65, 45, 85 deyə yazıram. Sahəni də seçib yenə buradan şəkildə çərçivələyə bilərəm, ən sadə şəkildə. Beləliklə, burada əgər fikir verdinizsə, biz nə tətbiq elədik? Hesab tipini və ya biçimini tətbiq eləmiş olduq. Burada manat yazılmasına baxmayaraq yanında biz verilən formul çubuğunda fikir versək verilənə, orada biz sadəcə dəyəri görürük, yəni vahidi görmürük. Başqa nə var burada? Məsələn, məsələn, burada şagirdin adı, soyadı. Bura insert deyək, belə bir sütun əlavə eləyək. Onları birləşdirək. Başlıq nə yazacaq? Başlıq təvəllüd yazıq. Təvəllüd. Yenə mərkəzləşdirək bu şəkildə. Təvəllüdləri burada qeyd eləyəcək. Tutaq ki, yazaq bura 12-si, məsəl üçün 05, başlayın, 12-si 05-1975 yazdıq. Məsəl üçün 15-i 06-1982 fərz edək. 17-si 05 nə yazıq bura? 1987 yazıq. 11-i 08-1999 yazıq bura. 04-02-1986 yazıq.
Digərinə isə 03 07 2018 yazıq. Bunlar hamısı təbii ki şərt idi. Bunları seçəndə fikir verin yazı format tipinə deyil göstərir. Qısa tarixlərdir, yəni buradakı nəyə uyğun gəlir? Short date-ə. Hamısını seçirəm, baxın. Bu dəfə long date deyirəm. Bunları artıq tam tarix şəklində göstərir. 12 may 1975, 15 iyun 1982 və s. Yəni buradan biz tarix tipini, formatını dəyişə bilərik. Long date qoyduq bu dəfə. Bu dəfə dəyişək short date deyə işarə eləyə bilərik. Time var burada. Yəni imtahan məsəl üçün vaxtını əlavə eləsək burada insert deyək. Yenə birləşdiririk. İmtahan saatı deyə bura qeyd edərik. İmtahan saatı. Formatı bunun kimi düşdü. Eyb yox bunu. Düzəldərik burada. OK dedik. İmtahan saatı. Bu yazılıq məsəl üçün 10:00. Bunun üzərində dursam, yəni mənə görünüşü belədir. 10:00 saat 10-dur. Amma burada time olaraq, yəni vaxt olaraq proqramın da özünü qəbul eləməsi üçün buna time deyirəm. Baxın, vaxt formatını salıram. Və aşağıya doğru bu şəkildə sürtdəyirəm. Ardıcıl olaraq birindən digərinə keçdikcə bir vahid artaraq 10, 11, 12, 13, 14, 15 deyə saatlar dəyişmiş oldu. Bunlar hansı formatda oldular? Time format tipində oldular. Bura bir xana daha əlavə eləyək. Daha sütun daha doğrusu. Yəni, Mergen Sende dedik, birləşdirdik. Bura nə yazıq? İmumi bal yazıq. İmumi bal. Wrap text deyək bu şəkildə daha yaxşı görsənsin büklük mətni. İmumi bal deyib burada olan nəticəni hesablayacaq. Bunu iki cür eləyə bilərik. Bura bərabər işarəsi qoyarıq. Hər bir imtahan balını seçib plus deyərək və ya toplama işarəsi deyərək toplaya bilərik. Sonuncunu seçib enter deyib bu şəkildə toplayarıq. Bunu aşağıya doğru sürtdəsəm, uyğun olaraq hər bir şagirdin balını almış olacaq. Amma mən nə edirəm? Bunları bir başqa burada olan funksiyayla göstərirəm. Baxın, burada durdum. Avtosum deyirəm. Sahəni seçdi avtomatik olaraq. Enter dedim, hesabladım. İkinci dəfə avtosum deyirəm. Yenə enter. Üçüncü dəfə. Diqqətli olmaq lazımdır. Yuxarını seçir. Mən bu sahəni seçdim. Avtosan. Və yaxud da birində bu əməl yerinə yetirilirsə aşağıya doğru bu şəkildə sürütdüyüb digərlərinə də tətbiq eləyə bilərəm. Burada fil əmri ilə bağlı, bax, burada gördüyünüz fil əmri ilə bağlı komandalar mövcuddur. Fil formatik only. Copy sales deyək, hamısında ümumi ballar görsənmiş olsun. Burada ümumi balları gördüm.
Tutaq ki, mənim 100% balım 200'dür. Şərt olarak yadımda saxlayım. 200 baldır. Haradan yazaq? 200 bal. Fərz edək. 200 balda fərz eləyək, ümumi bal. Burada mən faiz etibarilə balları göstərməyə çalışacağım. Riyaziyyatdan sizə belə bir tənasüb deyim, fərz edək. 100 200-dürsə, yəni 100% 200-dürsə, x, məsəl üçün 162-dir. Buradan tənasüb qursam, x bərabərdir. 100 vurulsun 162, belə deyək, 100 vurulsun 162, bölə 200. Yəni, ən sadə faiz tapmaq üçün 81% çıxmış oldu. 81%. Burada mən hələ faiz işarəsini görmürəm. Məbələr burada onluq kəsirlərlə ifadə elədim. 0 tam %81, yəni 100-ün 81 hissəsi kimi 0 tam %83, %82 və s. Bunları faiz olaraq göstərmək istəsəm, yəni tiplərini, formatlarını, biçimlərini faiz olaraq göstərmək istəsəm, seçib, əvvəlcə diqqət edək, burada hamısı general, ümumi formatdadır. Buradan percentage vurduğum zaman faizlə ifadə olunmuş olacaq. Yuvarlaqlaşdırdım, yəni burada tam olaraq 81%, 83%, 82%, 85%, 86% və s. olaraq göstərə biləcəyim. Və percentage format tipi faiz format tipi və ya biçim tipidir. Başqa nə göstərmək olar? Tutaq ki, burada nə var? Fraction var, adi kəsir. Adi kəsirlə ifadə edəsəm, tutaq ki, bu əvvəlki kimi general idi, yəni ümumi format tipində idi. Fraction desəm, adi kəsir şəklində bunları göstərmiş olacaq. Buradan bu vahidin istifadə elədik. Percentage-i yenidən orada göstərilibdir, faiz tipidir. Common-da mərtəbələrə bölmək üçün istifadə olunur. Tutaq ki, yazdığımız belə bir rəqəm mövcuddur. Oxumaqda əgər çətinlik çəkiksə, buradan common vura bilərik və beləliklə mərtəbələr şəklində bunu görmüş olacaq. Başqa necə bunu mərtəbələr ayırmaq olur? Xananın üzərində durub F2 vursaz, xananın üzərində F2 vursanız yenə bu işi
görmüş olacaksınız. Yani yine mertebeler ayrılmış olacaksınız. Burada bayağı gösterdim. Yuvarlaklaştırmak için veyahut da mertebeleri tam göstermek için komandalardan biri diğerinden eksidir. İstifadə eləmək olar. Burada mən ballarda bir qədər dəyişiklik eləyəcəm. Şərti biçimləndirmə bölümüdür. Bura baxsaq. Məsəl üçün, databasdan hər hansı bir rəng çalarını seçsəm, ona uyğun olaraq seçdiyim sahədə də rənglər dəyişmiş olur. Nə ifadə edir burada? Ən azı və ən çoxu, yəni ən azdan ən çoxa doğru dəyişdiyi bizə göstərmiş olur databar vasitəsilə. Burada tətbiq elədiyim şərti biçimi silmək istəsəm, clear rule deyib bu şərti biçimi ləğv edə bilərəm. Color scale ilə də göstərmək mümkündür. Buradakı tutaq ki, daxil edilən məlumatların dəyərinin azalması və çoxalmasını ifadə eləmək üçün. Konseptdən də istifadə edə bilərik. Baxın, bu şəkildə göstərə bilərik. Başqa nə var burada? Greatsən böyükdür ondan. Tutaq ki, ümumi balı, məsəl üçün, deyirəm ki, ümumi balı greatsən 100-dən böyük olduğu zaman burada rəng çalarlarıdır. Məsəl üçün, yaşıl rənglə doldur xananı. OK deyirəm, baxsam. 100-dən böyük olduğu üçün yaşıl rənglə doldurmuş oldu. Bir başqa komandası və yaxud da qaydası less-dən kiçikdir ondan. Məsəl üçün deyirəm ki, 150-dən kiçik olsa açıq qırmızı rənglə doldur. Bu şəkildə buna da işarələdi. İndi 150-dən böyük olsa bəs nə olacaq? Məsəl üçün tutaq, burada 100 yazaq. Artıq qaydaya uyğun olmadığı üçün bu sahəni rəngləməyəcək. Bir digərinə baxaq. Between aralığında deməkdir. Məsəl üçün, 120 ilə 140 aralığında olsa, açıq qırmızı ilə və ya burada seçdiyim başqa bir rənglə, rənglə deyirəm. Həmin aralıqdan çıxsam yenə nə olacaq? Baxaq. Həmin sahəni rəngləməyəcək, çünki qaydaya uyğun deyil. Equal to, bərabərdir ona. Məsəl üçün, 190-a bərabər olanda rənglə deyirəm. Tutaq ki, bunu 69 eləyirəm. Və yaxud da 60 deyək. Tam 190 olduqda rəngləyir, amma tutaq 61, artıq 191 olsa rəngləməyəcək və yaxud da 59, 189 olsa rəngləməyəcək. Tam 190-a bərabər olduğunda rəngləyir, çünki equal to demişdim. Burada müxtəlif hərflər qeyd edirəm. Hərflərin qeyd olunduğu sahəni seçirəm. Şərti biçimləndirmədən text that contains deyirəm. Bu formatda olan, bu formada olan mətin hissəsinə. Məsəl üçün, B yazılıbsa, B-ləri seçib bizə göstərir. Tutaq ki, mən A yazsam, bizə buradan A-ları rəngli şəkildə göstərmiş olacaq. A date accounting nədir? Buna baxaq.
Fərz edək ki, bizə müxtəlif tarixlərdən ibarət bir tarix aralığı verib. Ya da ardıcıl olsun, fərq eləməz. Məsəl üçün 01, 05 ya da 4 deyək, 04, 2020 fərz edək. Şəkildə çıxartdım bunu. Buradan faizi azaldacağım ki, həmin sahə görsənsə. Tarixləri görürəm. Bunları bir də seçdim belə. Nə deyirəm buradan? Baxın, edit account deyirəm. Yesterday, yəni dünən. Seçdiyim sahədə dünənki tarix baxıram var mıdır? Dünən ayın tutaq ki 19-u idi. Yoxdur. Today bu gün də yoxdur. Gəlin elə eləyək ki o tarixlər də düşsün. Bir qədər də kiçildi. Conditional formatting. Edit accounting deyirəm. Yes dedik. Baxın, dünənki tarixi burada seçir. OK dedim. Baxın. Daha sonra böyüdəcəyim. Kiçildəcəyim bir də. Baxın. Yes dedik. Göstərir. Today deyirəm, bu günü. Onu da göstərir. Gəlin belə eləyək. Clearless deyək. Qaydanı silək burada. Sonradan, yəni şərti biçimi silək. Bir də tətbiq eləyək. Yes dedik. Göstərdi, baxın. Today bu günü göstərdi. Tomorrow sabahı göstərir. The last 7 days keçən 7 günü göstərir. Last week keçən həftəni göstərir. This week bu həftəni göstərir. Next week sonrakı həftəni göstərir. Last month keçən aya xərcə çək belə. Bir də seçəcəyəm. Baxın. Last month keçən ay göstərir. This month aşağıya çıxacaq. This month bu ayı göstərir. Next month sonraki ayı göstərir. Bunu bir qədər də aşağı çıxacaq baxmaq üçün. Bir daha yerinə yetirirəm. This month. Next month. Sonraki aydan cəmi bir tarix var. Onu bu şəkildə göstərir. Başqa nə var burada? Baxaq. Duplicate values. Eyni olan məlumatlar daxil edilənlər. Fərz eləyək, burada bir dənə də adımız var. Məsəl üçün, bir dənə də Həsənov Hüseyin var. Görünüş faizini bir qədər artıraq. Baxın, sahəni seçirəm. Şərti biçimləndirmədən duplicate values deyirəm. Duplikat olanları, yəni eyni olanları mənə göstərir. Ununique desəm, duplikat olmayanları, yəni fərqli olanları göstərmiş olacaq. Top 10 və yaxud da bottom 10 deyə həm daxil edilən məlumatlarla, əgər bu məlumatlar faiz isə faizlə top 10-ları və yaxud da bottom, yəni üstdə olan onları və aşağıda olan onları göstərə bilir. Buradakı
qaydanlar veriyorum. Ne deyirəm buradan baxın. Top 10'dan top 10 item deyirəm. Baxsaz hamısını işarəliyir. Çünki 2, 4, 6 dənədir. Ona uyğun olaraq sayı azaldacaq. Məsəl üçün topda olan ikisini göstərsin. Yəni ən yuxarı ikini göstərsin. Və yaxud da ən yuxarı 4'ü göstərsin. Deyə işarə eləyə bilərəm. Bir də tərsini eləyə bilərəm. Tutaq ki, top 10 yox, bottom 10 deyirəm. İkisini deyirəm. Aşağı demək dəyər olan ikisini göstərsin. Və yaxud da üçünü göstərsin. Bu şəkildə seçmiş olacaq. Həmçinin buradakı məlumatların faiz olsaydı, faizlə da bunu etmək mümkün idi. Format table müxtəlif cədvəl biçimləridir. Hazır, rənglənmiş, sütunları hizalanmış. Cədvəlimizin tutaq ki, bu hissəsini seçdim. Tamamını seçək, yox, tamamını seçək. Buradan istədiyim bir cədvəl tipini seçdim. Təbii olaraq müəyyən bir qarışıqlıq olacaq, çünki mən burada xanaları falan birləşdirmişəm. Onun üçün də belə bir qarışıqlıq ortaya çıxdı. Bir boş sahə eləyək, ev yox. Tutaq ki, bu sahəni müəyyən bir cədvəl biçimi ilə biçimləndirmək istəyirəm. Seçdim, OK dedim. Sütunlarım göstərir. Bu sütun adlarını dəyişə bilərəm. Məsəl üçün yaza bilərəm bura. Adı və soyadı. Və s. Yəni qalanında özümüz davam etdirə bilərik. Daha sonra aşağıda məlumatları şəkildə doldura bilərəm. Niyə belə rənglidir? Yəni müəyyən çalarlarda. Fərqləndirmək üçün müəyyən cədvələri bu şəkildə qurmaq olar. Burada da sales stil var. Mən bu sales stildən daha çox cədvəl düzədərkən istifadə edirəm. Məsəl üçün seçdim. Fərz eləyək. Belə bir cədvəl halına saldım. Əgər bunlar tutaq ki, başlıqlarımdırsa, bunları seçirəm. Tutaq ki, buradan belə bir xana stili seçirəm. Sonra içlərini yazıram. Adı, telefonu fərz eləyək. Və s. Insert daxil etməkdir. Bu komandalardan burada çox az istifadə olunur. Yəni, buradan gəlib bu komandalar seçilmir. Niyə? Çünki sağ düymədə insert əmri mövcuddur. Tutaq ki, mən sütunu seçib, sütunu bu şəkildə seçib, sağ düymədə insert desəm, seçdiyim sahəyə, aralığa bir dənə sütun əlavə eləmiş olacaq. Və yaxud da bura bir rəqəm yazaq, fərqlənsin. Bu sətri seçib sağ düymə deyib insert desəm, bura bir sətir əlavə eləmiş olacaq. Eyni ilə xananı da əlavə etmək mümkündür. Insert sheet var burada. Sheet əlavə eləyin. Məsələn, sheet 3-də durmuşam. Buradan da bu düyməni sıxdığım zaman bu şəkildə yeni bir sheet iş kitabıma buka əlavə eləyə bilərəm. Delete-də həmsinin silmək əmrini yerinə yetirir, yəni xananı sil, sətri sil, sütunu sil, şiti sil. Tutaq ki, mən burada bu xananı silmək istəyirəm. Sağ düymə, delete dedim, xananı silmək edir, OK deyib, bu şəkildə silə bilərəm. Fərqi görmək üçün aşağıya diqqət edin, buradan artıq bir xana yuxarıya doğru qalxıb. Orada azaldığı üçün, əksildiyi üçün. Sütunu silmək istəyirəm. Məsələn, bu aralıqdakı sütunu seçirəm. Sağ düymə, delete dedim. Bu şəkildə silmiş oluram. Formatda nələr var? Formatda cell size adı var. Xana ölçüləri. Xananın həm sütun ölçüsü mövcuddur. Yəni, dəyişmək üçün. Həm də sətir ölçüsü, həm də sütun ölçüsü mövcuddur. Bayaq burada AutoFit Column-dan istifadə elədim. Həmçinin AutoFit Row da var. Məsəl üçün, bir yazını bura
Daxil edirəm. Bunu avtomatik olarak bu xanada yerleştirmek için baxın. AutoFit Raw deyirəm. Daha doğrusu AutoFit Column deyirəm. Çünkü sütunun ölçüsünü açacağım. Bu şəkildə məlumatı buraya yerleştirmiş olacağım. Biz xananın ölçülərini dəyişmək üçün bura bir o kadar da yenə deyirəm, müraciət eləməyəcək. Daha çox mouse'dan istifadə eləyərək bu şəkildə istədiyim ölçüləri xana üçün ala biləcəyəm. Move or copy var burada. Əvvəlcə hide and unhide var. Gizlət, gizlətmə. Məsələn, sheet 3-ü gizlətmək istəyirəm. Hide sheet dedim. Sheet 3-ü gizlətmiş oldum. Unhide sheet desəm. Buradan bir neçə sheet gizlədilmiş ola bilər. Uyğun sheet'i seçib OK deyirəm. Və sheet 3 yenidən yerinə qayıtmış olur. Həmçinin sütunu gizlədə bilər. Məsələn, Y sütununu seçdim. Buradan hit column deyirəm. Sütunu gizlətdim. Unhit column desəm, sütunu təzədən gizlətməmiş olacağım. Rename sheet var. Sheetin adına dəyiş. Durduğum sheetin adını seçib bu şəkildə. Məsəl üçün dəyişə bilərəm. Və yaxud da sheetin adının üzərində double click edib də dəyişə bilərəm bu şəkildə. Başqa nə var? Baxaq. Move or copy sheet var. Move or copy sheet. Move or copy sheet isə move or copy sheet demək sheet'i başka bir iş kitabına götürmek için istifadə oluna veya kopyalamak için istifadə oluna bilər. Buradan move or copy deyirəm. Sheet 1'i veya da sheet 2'ni götürmek istəyirəm. Hara? Book 2'yə. OK dedim. Baxın, book 2'də sheet 2. Bir de mühtəzisinin 2. Ona göre var ki, bu 2'deki sheet 2'dən fərqləndirsin. Baxın, burada sheet 2'də məlumatlar var. Gedib book 1'ə baxsaq. Burada artık sheet 2 yoxdur. Çünkü buradan book 2'yə ikinci bir sənədə mən sheet'i hərəkət elətdirmişəm. Əksinə qaytarmaq üçün bir də həmin əmri yerinə yetirirəm. Move or copy deyirəm. Sheet 2 seçilidir. Book 1'ə deyirəm. OK dedim. Bu şəkildə yenidən baxın, book 1'ə qaytarmış oldu. Sadəcə kopyalamaq istəsəm neyirəm? Məsələn, bu riyaziyyat adlı sheet'i kopyalamaq istəyirəm. Book 1'dən book 2'yə. Move or copy dedikdən sonra grade copy deyirəm. Hara? Onu seçirəm, book 2'yə. OK dedim. Baxsam, book 2'də riyaziyyat sheet'i mövcuddur. Həm burada var. Book 1'ə baxsam, burada da vardır. Çünki sadəcə üzrünü köçürdüm. Yəni, hərəkət elətdirmədim tamamı. Tab color var burada. Sheet'in rəngin dəyişir. Yəni, tab bölümünün. Burada riyaziyyat baxın. Qırmızı rəngdə seçdim. Tarixi dəyişə bilərəm. Fərz eləyək. Bunu da sarı rəngdə seçirəm. Baxın. Bir-birindən bu şəkildə fərqləndirirəm. Protect sheet var. Protect sheet nədir? Tutaq ki, burada mən istədiyim məlumatı istədiyim şəkildə dəyişə bilərəm. Amma format bölümündə buradan protect sheet desəm
Və burada çox xüsusiyyətləri aktivləşdirsən belə. Burada parol qoysam, fərz edək 1, 2, 3 yazdım. Bir də təkrarladım, OK deyə. Yaddaşa veririk bu sənədi, Bookbir adı ilə. İndi baxın, burada məlumatı dəyişməyə çalışacağım. Yazmağa çalışdıqca mənə xəbərdarlıq edir. Sadəcə oxumaq üçün bu sənəd sheet oxumaq üçündür. Yəni üzərində dəyişiklik eləmək olmaz. Unprotected sheet dediyim zaman bura parolumu yazıram. OK dedim. Artıq istədiyim dəyişikliyi yerinə yetirə bilərəm. Bura baxaq. Editing bölümündə clear all hamısını silir. Məsəl üçün tutaq ki, bu riyaziyyat işində durdum. İşte seçirəm tamamen belə. Clear all desəm, burada nə qədər məlumat varsa, cədvəl falan hamısını silmiş olacaq. Clear format formatı silir. Məsəl üçün bura bir format tətbiq eləmişik. Clear format desəm, buradakı formatı tamamilə siləcək. Amma daxil edilmiş məlumat qalacaq. Yerdə qalan bütün format silinəcək. Clear contents desəm, baxın, məsələn, faizli durub. Clear contents dedim. Buradakı verilərini sildi, amma formatı silmədi. Faiz sözünün yerinə, məsəl üçün, gəlir yazsam, buradakı yazı tipinə uyğun yazılmış olacaq. Clear comment, komenti silir. Clear hyperlink, hyperlinki silir. Yəni, bunları izah edəndə bir də bu hissəyə qayıdıb bunları göstərəcəyəm. Fill bölümünde baxaq. Fill'de nə var? Fill doldur deməkdir. Məsəl üçün bura bir 5 yazdım. Baxın, 5. Üstündə dayanıram. Fill up deyirəm. Baxın, yuxarısına da 5 yazır. Fill right deyirəm sağına. Fill left deyirəm soluna. Fill down aşağısına bu şəkildə rəqəmləri doldurmuş olur. Sonra burada just fill var. Just fill nə iş görür ona baxaq. Məsələn yazıram ki müstəqil Azərbaycan daima belə yazıq. Baxın, müstəqil Azərbaycan. Qalanın aşağı yazım. Daima. Var. Burada yazıram olsun. Bu məlumatları istəyirəm yan-yana yerləşsin. Baxın, seçdim belə. Fill-dən just fill deyirəm. Bu məlumatları bu şəkildə yan-yana düzmüş olur. Başqa nə var idi burada? Series deyək. Series. Series nədir? Baxın. Bura bir yazdım. Aşağıya doğru bu qədər çəkdim. Series deyirəm. OK deyirəm. Çəkdiyim sətir sayına uyğun olaraq 1, 2, 3, 4, 5 ardıcıl olaraq rəqəmlərlə doldurmuş oldu, yəni fil əmrinə uyğun olaraq. Bir də nə var? Across worksheet var. Aktiv deyil. Onu da aktivləşdirək. Baxın, nə edəcəm? Buradakı cədvəli hara tətbiq eləyək? Məsələn, riyaziyyat işinə tətbiq eləyək. Onun üçün nə edəcəm? Baxın. Bu cədvəli seçirəm belə. Klaviaturadan shift düyməsini basılı saxlayıb riyaziyyat tabının adının üstündə vururam. Daha sonra fill bölümünə gəlirəm. Baxın, Agros Worksheet aktivləşdi. Agros Worksheet vururam. OK dedim. All, yəni hamısını köçür. Riyaziyyat bölümünə baxsam, həmin cədvə burada mövcuddur. Təbii ki, sütun ölçülərini özüm bu şəkildə hərəkət elətdirərək
əvvəlcə cədvəl formasını alındıra bilərəm. Yəni cədvəlin içərisində olan bütün məlumatlar artıq buradadır. Həm də sheet 2-dədir. Bunu da nə ilə elədim? Agros worksheet-lə yerinə yetirdim. Sonra burada AutoSum adı altında bir neçə sadə funksiya mövcuddur. Bunlara baxaq. Sum var burada. Sum nədir? Məsələn, burada durub sum vursaq nə olar? Yuxarıya doğru baxın, verilənləri seçdi. Enter desin, hesablayar. Bir başqa xanada duraq. Baxın, burada durdum. Average var burada. Orta qiymət tapaq. Buradakı rəqəmlərin orta qiyməti 55,33-dür. Bir de burada tətbiq edək average-i. Baxın, average. Buradakı rəqəmlərin orta qiyməti 41,67-dir. Count numbers var. Baxın, burada durdum. Count numbers deyirəm. Enter dedim. 6 çıxdı. Yəni burada 6 dənə rəqəm var və yaxud da daxil edilən məlumat var. Maksimum deyir. Məsələn, bu rəqəmlərin içərisində maksimumu tapacağım. Maksimum dedim. Enter dedim. Bunların içərisində maksimum 100-dür. Minimumu tapacağım. Baxın. Minimum. Enter dediğim zaman bu rəqəmlərin içərisində minimum 44'tür. Bu kadar. Burada sort and filter var. Bunu izah etmeyeceğim. Buradan demek ne kaldı? Find. Find aktar demektir. Baxın. Tutaq ki ne aktarıram? Mahir adını aktarıram. Baxın. Burada yazdım. Böyle, mahir. Find next deyirəm. Baxın, buranı işarələdi. Replace var. Replace. Məsələn, mahir sözünü və yaxud da mahir adından, zahir adından əvəzləsin. Əvvəl tapdı. Replace deyirəm. Baxın, Allah verir, zahir oldu. Başqa nə var? Go to, məsəl üçün. Go to. Hara geçsin? A5 kanasına geçsin, məsəl üçün. OK dedim. A5 kanasına gəlmiş oldu. Bir də go to special var. Xüsusi olarak hara geçsin. Məsəl üçün formulasa geçsin. OK dedim. Harada formular varsa onları seçdi bax mənim üçün. Seçdikleri, rənglədikleri formulardır. Bu qədər. Burada sort and filter'dan heç nə demədim. Biz sort and filter'la data bölümünde tanış olacağıq.